Düşmən arxayınlaşdıqca işğaldakı torpaqlarınızda məskunlaşma sürətlənəcək. İndiki halda yeganə vəzifəmiz bu torpaqları azad etməkdir. İqbal Ağazadə. Livan və Suriyadakı erməni əsilli şəxslərin rəsmi İrəvan tərəfindən işğaldakı Azərbaycan torpaqlarında məskunlaşdırılması dövlətimizi və xalqımızı ən çox narahat edən problemlərdən biridir. Hansı ki rəsmi Bakı dəfələrlə beynəlxalq təşkilatlar və Dünya Birliyi qarşısında bu problemi qaldırıb. Reaksiya TV bildirir ki, moderator azı açıqlamasında məlum məsələyə toxunan Ümid Partiyasının sədri İqbal Ağazadə İşğaldakı torpaqların azad edilməsi istiqamətində konkret addımların atılmayacağı təqdirdə bu tendensiyanın daha da genişlənəcəyini bildirib. Uzun müddətdir ki, Azərbaycan torpaqları işğal altındadır. Bu işğal davam etdikcə ermənilərdə və digər dövlətlərdən gətirilərək burada məskunlaşdırılan ermənilərdə bir arxayınlıq yarandıqdan sonra bu proses daha da sürətlənəcək. Biz torpaqlarımızı işğaldan azad etmədikcə, həmin torpaqlarda mütləq başqa yerlərdən gətirilən ermənilər məskunlaşdırılacaq. Buna görə də bizim tək vəzifəmiz işğaldakı torpaqlarımızı azad etməkdir.